Şaur Cəmal aparıcısı olduğu proqramda ötən ilin sonunda Türkiyədə müğənni Günel Zeynalovanın evində qonaq olarkən başına gələn bir hadisədən danışıb. Bir qaz milli azı istinadə xəbər verir ki, aparıcı verilişində qonaq olan müğənniyə gülərək, "Sən məni otelə necə göndərdin? Səhər divardan tuta-tuta oyanmışam. Qabaqda oturmuşdun taksidə. Operatora deyirəm ki, taksinin pulunu verdik ya yox, o yaddan çıxmışdı. Başım yastıqdan qalxmırdı," deyib. Günel aparıcının açıqlamasına, "Mən Zauru evdə nərdivanlarda yüməkləyərkən gördüm. Ondan sonra görmədim. Yeni il zamanı idi," sözləri ilə reaksiya verib.